Salam əziz izləyicilərim, gününüz xeyirli, uğurlu, ruzili, bərəkətli olsun inşallah. Bugün sizə Sabunçu rayonu Maşdağa qəsəbəsi, Zabrat Maşdağa yolunun üzərində, əsas yoldan 40-50 metr məsafədə 5 sotun içində olan 2 mərtəbəli həyət evimizin təqdimatını edirik sizlərə. Ümumi ev 7 otaq, 1 mətbəx, sanuzeldən ibarətdir. Evin bəzi təmir işləri qalıb. Qazı, suyu, işığı daimidir. Evin arxasında bağı da var. Bağında müxtəlif meyvə ağacları mövcuddur. Evin bəzi təmir işləri qalıb. Bu vəziyyətdə satılır. Həyətində bisetkası, sanuzeli var. Evin yaxınlığında rahat və tamstor supermarketlər və digər iaşə obyektləri yerləşir. Sənəd, paket, kupça, çıxarış, qiymət 250 min manat. Ətraflı məlumat üçün əlaqə nömrələrimizə zəng edərək maraqlana və ya kanalımıza abunə olaraq digər elanlarımızla tanış ola bilərsiniz. Daima xidmətinizdəyik.